Azərbaycana da ilk təsavvufu gətirən zatlar da bəllidir. Təbii bunlardan bunlar haqqında sizlərə qısa məlumat verəcəm. İlk Azərbaycana təsavvufu gətirən Pir Ömər Xəlvəti olub. Pir Ömər Xəlvəti olub və Seyid Yahya Bakuvi və Yusuf Ziyauddin Muskuri. Bu 3 saat, bu 3 saatın qəbirləri Azərbaycanda mətfundur. Və bu zatlar ilk ora Ömər Xəlvəti olub, Pir Ömər Xəlvəti. Bu zat Şamaxının Avaxıl kəndində mətfundur. Orada dəfin edilmişdir. Və araşdırmalar nəticəsində də bu zatın qəbri Şamaxının Avaxıl kəndində olduğu qeyd edilmişdir. Ömər, Pir Ömər Xəlvəti niyə görə bu zata xəlvəti, Pir Ömər Xəlvəti deyilib? Çünki bu zat təsavvufda xəlvətiyyə təriqətinin piri əvvəli sayılır. Birinci piri sayılır Ömər Xəlvəti. Xəlvətiyyə təriqətinin ən öndə gələnlərdən birisidir. Xəlvətiyyə təriqəti nə demək? Yəni, bizdə xəlvət tək başına, yəni tənha bir yerə çəkilən kimsəyə və ya tənha bir yerdə olan, tək başına olan bir yerdə olan kimsəyə xəlvət, yəni ki, xəlvəti deyilir. Bizdə də belə bir söz var, sinan filan kəs, filan kimsəyə xəlvəti bir söz dedi. Yəni tək başına, tək olaraq ayrılıb bir söz dedi. Xəlvəti bu demək, təriqət isə yol demək. Yəni təsavvufda belə bir şey vardır ki, bu əhli təsavvuf nəfsini daim nəfsini tərbiyə etmə yollarını axtararlar. Allah'a yaxınlaşma yollarını axtararlar və hər insanın Allah'a yaxınlaşma yolu fərqli ola bilər. Məsələn, bir insan daim Allah'ı zikr edərək Allah'a yaxınlaşmaq istəyir. Bir insan çox-çox təcrüb namazı qılmaq, qılaraq, çox-çox ibadət edərək, namaz qılaraq Allah'a yaxınlaşmaq istəyir. Hər bir insanın bir cür Allah'a yaxınlaşma metodu, bir üsulu vardır. Bir insan çox-çox Allah yolunda sədaqə infaq edib Allah'a yaxınlaşmaq istəyər. Məsələn, bu da Ömər Xəlvətinin də, Pir Ömər Xəlvəti də bir kənara çəkilib tək başına Allah'ı zikr edər və tək başına çox-çox Allah'ı zikr edə ibadət etdiyi üçün buna xəlvəti, Ömər Xəlvəti deyilir. Yəni ki, xəlvətiyyə yolu deyilir. Yəni, xəlvətiyyə təriqəti nə demək? Xəlvətiyyə yolu demək. Və bu zatın da ki, bir çox tələbələri olmuşdur. Bunlardan Hacı İzzəddin, Şeyx Sədrəddin də bu zatın tələbələri olmuşdur. Və Şeyx Sədrəddin də Yahya Bakuvi, Qudüs-i Sirruh Hazretlərinin tələbəsi olmuşdur. Hocası olmuşdur Şeyx Sədrəddin. Və Seyyid Yahya Bakuvi Hazretləri də xəlvətiyyə təriqətinin piri sənisi, yəni ikinci piri sayılır. Çünki Yahya Bakuvi Hazretlərinin səbəbi ilə xəlvətiyyə təriqəti tam bir şəkildə təkmilləşmişdir. Yəni, tam olmuşdur. Yəni, Seyyid Yahya Bakuvi Hazretləri də Şamaxıda dünyaya gəlib və onu Şirvanşah birinci Xəlilullah Bakıya dəvət edib və bu, həmin Seyyid Yahya Bakuvi Hazretləri də Bakıya gedib, orada ona birinci Şirvanşah birinci Xəlilullah Keykubad məscidini ona təxsis etmiş və orada 40 il və yaxud da 40 ildən daha çox inşaat vəzifəsini görmüşdür Seyyid Yahya Bakuvi Hazretləri və Mevlana Camiinin Nəfəxatul Üns adlı bir əsəri vardır. Orada Mevlana Cami buyurur ki, Seyyid Yahya Bakuvi Hazretlərinin 10 mindən çox müridi olmuşdur və o 10 mindən çox müridi bəs indi hardadır? Təbii ki, onları fərli-fərli bir yerlərə irşad vəzifəsini görmək üçün göndərmişdir və insanlara haqq yolunu tanıtsınlar deyənə göndərmişdir. Və Seyyid Yahya Bakuvi Hazretlərinin məşhur tələbələrindən Dədə Ömər Rüşeyni olub. Yəni, Dədə Ömər Rüşeyni və yaxud da Rövşəni də deyirlər. Amma bu zatdakı İbrahim Gülşəni Hazretlərinin hocası olub Dədə Ömər Rüşeyni.
Digər isə Yusuf Ziyauddin Musquri. Yusuf Ziyauddin Musquri isə Xaçmazın Şıxlar kəndində dəfin edilmişdir. Orada məfundur. Bu zatın da Beyanul Əsrar Lit Talibin Silsilətul Uyun Adabul İrşad Silsilətul Ərvah adlı əsərləri olduğu qeyd edilmişdir. Bu zat da əhli təsavvuf olmuşdur. Və Azərbaycana da bu zatlar təsavvuf anlayışını getirmişdilər və insanlara təsavvuf anlayışını izah etmişdilər. Allah-u Teala bizləri sevdiyi qullarından eləsin inşallah. Və Rabbimizi sevməyi, Rabbimizin sevdiklərini sevməyi, Rabbimizi sevənləri sevməyi nasib eləsin inşallah.